Mən Bəkirzadə Səbuhi Cavanşıroğlu bir müddət bundan öncə avqust ayının 11-də Messe Qrup şirkətinə müraciət edərək onlardan lazer aldım. Və bu lazeri almaqda səbəbim, aldım ki, bu lazerdən də xeyir götürüm, öz müştərilərimi də daha razı yola salım, başqa yerlərə getməsinlər, lazerə mənim yanıma gəlsinlər. Və şirkətə müraciət elədim, Messe Qrup şirkətinə direktoru Məftun Xəllov. Müraciət etdikdən sonra mən onlara müraciət etmişdim ki, mənə Aleksandrik Pro cihazını verəsiz mə kredit şərtləriylə bir hissəsini ödəməklə onu götürmüşdüm. Şirkətə getdikdən sonra mənə daha yaxşı, daha məsləhətli bir cihaz olduğunu, Lazercom dual lazerin mənə məsləhət gördülər və dedilər ki, biz sizi satış müdürü Məhərrəm bəy və satıcısı Cəlilə xanım mənə deyib ki, biz daha da sizi keyfiyyətli mal, daha da ucuz, sizin yatırımınız üçün güclü satan bir aparat verək, hər kəsin razı qalacağı bir aparat. Lazercom dualı mənə məsləhət gördülər. Və mən bu Lazercom dualı cihazını aldım, gətirdim. Bir ay işlətdikdən sonra müştərilərimin narazı olduğunu gördüm. Boğazlarına səpçilər baş verirdi, üzlərinə səpçilər baş verirdi. Və tükün daha da artdığını gördüm. Və şirkətə, ikinci ayda şirkətə müraciət edim. Onlar dedilər ki, bəs olmalıdır, bir müddət də səbirli olun. Mən üçüncü ay isə heç bir müştərimin gəlmədiyini gördüm. Şirkətə yenidən müraciət etdim ki, bəs bu qədər pul vermişəm, 30 min pul az pul deyil, mən də bunu əziyyətlə qazanıram. Nöqsanlar baş verirdi, yəni başlıq su verirdi. Bu başlıq isə çatlamışdı ekranı. Gəldilər, servis apardı, bir gündən sonra gətirdi bunu yenidən. Bu başlığı heç bir təmir edəməmişdilər. Söz verdilər ki, bir qısa zamanda yeni başlığı zəxəs vermişik, o gəlacaq. Çünki yəni, bütün müştərilərim narazıdır. Onu qaytarmaq istəyirəm. Mənə bir gün sabah eləyərək 10 gün belə, 5 gün belə sabah gələrsiz müdiriyyət yoxdur buradan. Yəni, gedəndən sonra satış müdürümüz burada yoxdur, istirahətdədir. Belə-belə davam eləyərək 3 ayda belə məni yola verdilər. Mən də Qaradağ rayonunun Şüqabad qəsəbəsində obyekt götürmüşəm arendaya. Və onunla pulumu verə bilmirdim. Obyekt həyəsində borcluyam. Və yenidən mən şirkətə gedərək müdiriyyətlə, israrla müdiriyyətlə görüşməyimi istədim. Onlar mənə belə dedilər ki, müdiriyyətlə görüşə bilmərsiniz. Messe qrupun rəhbəri Məftun Xəllovla bizə görüş verməyə ixtiyarımız yoxdur və o da istəmir. Dedim ki, şərtli müqavilədə şərtlərimiz var və həmən müqaviləyə uyğun razılaşma yolu ilə əgər bir problem varsa qaytara bilərik. Razılaşma yolu mən təklif etdim ki, az da olsa ziyanla bunu qaytaraqın, gələn razılaşaqın. Onun satış müdürü, şirkətin Messe qrupun satış müdürü Məhərrəm bəy və satıcısı Cəlilə xanım mənə heç bir halda şərtlərlə razılaşmadıqlarını bildirdilər. Bildirdilər ki, gedin satın, gətirin bizim pulumuzu ödeyin, neyinirsiz edin, bu aparat sizindir. Satsanız da, satmasanız da bizim pulumuz verilməlidir. Mən Messe qrup şirkətindən və onun direktoru Məftun Xəllovdan bu aparatı aldım ki, xeyir götürəm və onlar mənə öz yalancılığı, cüvatından, fırıldıqçıları, keyfiyyətsiz malı mənə belə deyim, sırdılar ki, yəni bunu siz gedin işlədin. Mən bir Azərbaycan vətəndaşı kimi qabaqdan seçiklər də gəlir. Mən bu aparatın dalıca şirkətə müraciət etdiyim hallarda demək olar ki, həftədə 4 dəfə gedib gəlirəm, bir neçə ayda başım o qədər qarışıb ki, yəni o qədər yüklənmişəm. Heç bir halda mən bu seçicilərə vaxt ayıra bilmirəm. Mən buradan üzümü Məftun Xəllova tuturam. Deyirəm ki, və biz gənclərə siz bilirsiniz ki, dəstək olmaq lazımdır. Siz bizə dəstək olmaqdansa daha da fırıldaqçılıq eləyib, bizi daha da yıxırsınız. Əlimizdə olan da olmağımız da, əziyyətlə qazandığımız pulu da sizə veririk. Siz də onu dəldozluq yolu ilə yiyirsiniz. Mən müraciət edərdim ki, bu işə nəzərdən keçirdirsinlər ki, bu şirkət niyə bu qədər fırıldaqçılıq eləyir, yalan danışırlar, hamıya keyfiyyətsiz malı sırıyır. Və mən bu problemimlə bağlı, mənə bu şirkət aldatdığı ilə bağlı, mən antisrar dövlət orqanına da öz bildirişimi, ərzəmi yazmışam ki, mənə köməkli etsinlər. Mən əsəbdən bildirəm ki, yəni mən bu qədər əsəb keçirdirəm, mənə aldatdıqları üçün
danışıq qabiliyyətimi də itirmişəm. Mən əsrəm, hər gün əsəb keçirdirəm. Çox yüklənirəm. Bütün mən 5 ildir ki, bərbər işləyirəm. Bütün kariyerimi yıxdılar, sürdülər. Mən heç bir qazancım yoxdur. Mən əsəbdən işləyə də bilmirəm daha. Bu məsələ ilə bağlı Qafqaz İnfaya da müraciət etdim və onlarda da paylaşıldı səhifədə bu müraciətim. Və o müraciətdən sonra mənə Messe Group şirkətindən belə bir məktub gəldi ki, siz bu xəbəri qısa zamanda əgər Qafqaz Info saytından sildirməsəz, sizi məhkəməyə verəcəyik. Mənə polislə hədələdilər, dedilər ki, sizə haqqınızda təzminat davası açacağıq, məhkəmə ilə hədə qorxu gəldirdilər və bu günlər mənim 30 minim gedəndən sonra mənə haqla təzminat davası aça bilər bu şirkət. Mən onu da bildirmək istəyirəm ki, bunu dövlət qurumları biri onu da araşdırsınlar ki, ziyan çəkən əgər mənəmsə, mən necə təzminat davası aça bilər bunlar.